Qorxuram mən o icra nümayəndəsinin qabağına getməyə. Qorxuram mən rayon icra hakimiyyətinin qabağına getməyə ki, qorxuram da vətəndaşı, polis vətəndaşın tərəfini saxlamalıdır. Polis onun tərəfini saxlayır. Kanalımıza müraciət edən Biləsuvar rayon sakini İqbal Nuriyev bildirir ki, rayonda məmur özbaşınalığı baş alıb gedir. Əlavə edir ki, icra hakimiyyətinə müraciət edərək onun su kanalının qazılması üçün traktor ayrılmasını xahiş edib. Lakin Ağalı kənd bələdiyyəsi Allahverdi Zeynalov qazıntı üçün icra hakimiyyətinin təyin etdiyi traktorun əvəzinə sənəd əsasında başqa bir traktor cəlb edərək qanunsuz yerə kanal çəkib. Rayonu idarə eləməyə bir insan yoxdur. Burada oturan bu məmurlar, oturan icra nümayəndələri vətəndaşa xidmət, mən belə başa düşünürəm ki, vətəndaşa xidmət eləməlidirlər. Bunlar vətəndaşa xidmət yox, əksinə bunlar vətəndaşı ölkənin bu krizis vaxtında, bu xəstəlik vaxtında ölkənin üstünə qaldırırlar. Mən getmişəm icra nümayəndəliyinə, rayon icra hakimiyyətinə, o da icradan mənə promxor tərəfindən traktor ayrılıb ki, mənim su kanalımı, mənim su kanalımı qazsınlar, versinlər mənim su kanalımı. Amma burada kənd sovetinin yanında olub bu. Kənd soveti ilə bağlı mənə göndəriblər ki, vətəndaşa köməklə. Kənd icra nümayəndəsi gəlib, traktoru burada gözləyir. Bələdiyyənin maddi marağı nədirsə, bələdiyyə Zeynalov Allahverdi. 26 ildir bu adam bələdiyyə işləyir. 26 ildir bu adam bələdiyyə işləyir. Bu adam 70 yaşına pensionerdir. Bu adam Nujeni, bu adam bu 26 il bir vəzifədə çalışa bilməz. Bunun bu rüşvətlə qalıb. Bu özündən böyükdür burdakılərə. Bundan əldilər. Burada maddi maraq var ki, bunlar promxorun verdiyi traktorun qabağını kəsir. Qoymur mənim gəlib su kanalımı qazmağa. Səhəri əlində bir saxta bir sənətlə kiminsə hansısa bir servisin traktorunu gətirib salıb mənim qanunsuz mənə kanal çəkir. Halbuki 2 metr mənim yoluma giriliblər. Mən də zəng eləmişəm rayon icra nümayəndəliyinə oradan. Zəng eləmişəm oradan Zakiri göndəriblər. Zakir müəllim gəlib bunların qanunsuz fəaliyyətini üzə çıxardı. Göstəriş verilib ki, siz bu kanalı səhv qazıbsınız, bu vətəndaşın yoluna giribsiniz, bu kanal hamarlanmalıdır, 2 metr o yüzdən qazılmalıdır deyilib, gedirib. Amma halbuki bu dəqiqə kanal həminki vəziyyətdədir, heç bir iş görülməyib, bələdiyyə öz kefindədir, bələdiyyə deyir, gedin, nə bilsiniz eləyin, get hara deyin. Sənə duranları sənə burada deyilib ki, baba buna, burada icra nümayəndəsi sənə deyilib ki, şəxsi traktor olunmasın da ha? Deyilib ki, şəxsi traktor olunmasın. Sənə icranın başçıları, icranın yiyəsi olmadığına görə sənin onun mavinləri deyilib ki, şəxsi traktor gətirib salma, Allah verdi müəllim. Səndən əmən. Aysan, sənə belə deyilmişdi, şəxsi traktoru gət sal bura, sən kanal qazdır da belə, ha? Ha? Yox, sən bura bax, bildim sən çəkdir, sən Allah köməyin olsun. Sən niyə baxmısan ki bura? Bura baxsan. Baxmısan da, Allah köməyin olsun, Allah verdi, nə olar? Şəxsi traktor cibin pulundan da, səndəki buna əl qoyursan, buna... Yox. Allah sənə icradan nəyi deyilmişdi? Səni bura təyin eləyən, vəzifəli bura sizə təyin eləyən, sizə xanlar nə deyildi? Xanlar müəllim sizə nə deyildi? Xanlar Məmmədov. Gel savar nə dedi? Sizə nə dedilər? Ayın Allah verdi müəllim, sizə nə dedi? Sənə öz şəxsi traktor, idarədən verilməz sənə. Üzünü niyə tutursan? Üzüm tumursan üstümə də mənə, ha? Allah köməyin olsun, sağ ol. Ha. Vətəndaş bu barədə icra hakimiyyətinə müraciət etdiyini, lakin onu polislə hədələdiklərini bildirir. Bunlarla da bu rayon Mahir Quliyevin vaxtından bunlar bilirlər ki, mənim vəziyyətim bu yerdədir. Amma bunlar baxmırlar. Heç birisi baxmırlar. Dəfələrlə mən icranın qəbulunda olmuşam. Dəfələrlə məni qəbul edirlər. Orada deyiblər, amma
riayət eləmirlər. Bunlar riayət eləmirlər. Bunlar ancaq məni vətəndaşı hədələyirlər. Ora gedirik hədələyirlər ki, polislə qorxuzurlar bizi. Polislə qorxuzurlar. Üzü o vəziyyətə çatmışam ki, Allah haqqı belə də qorxuram mən o icra nümayəndəsinin qabağına getməyə. Qorxuram mən rayon icra hakimiyyətinin qabağına getməyə ki, qorxuram da vətəndaşı polis vətəndaşın tərəfini saxlamalıdır. Polis onun tərəfini saxlayır. Mən də qorxuram ki, bugünkü gündə mən də deyirəm, amma baxmırlar. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını və məmur özbaşınalıqlarının diqqətə alınmasını xahiş edir. Buradan cənab prezidentə səslənirəm ki, cənab prezident rayonu kimlər idarə edir? İcra nümayəndələrinə, bələdiyyənə bax gör kimlər idarə edir? Gör vətəndaşı nə vəziyyətdə salırlar? Gör bu xəstəliklə bağlı xəstəlik bir yandan karantin dövrüdür, işsizlikdir, heç yerə getmək olmur, Bakıya gəlmək olmur. Özüm gələcəyə əsgər bölgüdürəm dediyim kimi, mənim bu dəqiqə nə qazım var, nə işığım var, nə su kanalım var. Cənab prezident, xahiş edirəm sizdən, maraqlanın, görün nə məsələdir bu, niyə vətəndaşı bu günə qoyulur, mən sizin bu dövlətin vətənin oğluyam.